Salam hörmətli izləyicilər. Bugün sizinlə növbəti uğurlu nəticəmizi paylaşmaq istərdim. Pasientimiz Gülnarə xanım implant əməliyyatı üçün müraciət etdi. Dişlərini çəkib həmin implantları yerləşdirdik və bu gün də keramik dişlərini təhvil vermişik. İstərdim Gülnarə xanım öz təəssüratlarını bildirsin. Adım Gülnarədir, müəlliməyəm, 58 yaşım var. Arxada dişlərim yox idi. Rauf doktora müraciət etdim. 6 implant yerləşdirdi. Əməliyyat çox uğurlu keçdi. Hər bir kəsə Rauf doktoru tövsiyə edirəm.